Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. İstirahət günündən sonra birinci gün bazar ertəsidir. Görüşürük sizinlə. Necə keçmiş istirahət gününü? Yaxşı-yaxşı dincələ bilmişsiniz yoxsa yox? Kim yaxşı dincələ bilibsə, bugün səhər onun əhval-ruhiyyəsi yüksəkdir. Yaxşı da işə gedəcək, əhval-ruhiyyəsi gözəl. Sözsüz ki, əhval-ruhiyyə yüksək olanda, pozitiv işə gedəndə müdiriyyət də səndən razı qalır. İşlərində də uğur qazanırsan. Ona görə əzizlərim, hər birinizi pozitiv olmağa dəvət edirik. Bunun bircə sadə yolu var. Çox adamlar birinci gün səhər bir balaca yuxudan oyananda tənbəllik edirlər. Çünki şənbə bazar günü yaxşı-yaxşı dincəliblər, istəyirlər bu istirahət günlərinin sayı artıq olsun. Amma bunun sadə bir yolu odur ki, səhər yuxudan oyananda biraz ertədən qalxmaq lazımdır. Yəni biraz tez oyanmaq lazımdır ki, dayanacaqda vaxt itirəcəksiniz, avtobusda vaxt itirəcəksiniz, işə vaxtında çatasınız ki, heç bir probleminiz olmasın və əhval-ruhiyyəniz də xoş olsun. Əzizlərim, bir daha sabahınız xeyirlərə açılsın. Mən qonaqlarımızı təqdim etmək istəyirəm. Səhər-səhər xoş gəlib, səfa gətirib bizim çox hörmətli alimimiz gəlib. Tofiq müəllim Məmmədov, Milli Elmlər Akademiyasının müxbir üzvü, professor, dendrologiya institutunun direktoru. Xoş gəlmisiniz Tofiq müəllim. Sabahınız xeyir olsun. Mən məmnuniyyətlə Minarə xanım Həsanovanı təqdim etmək istəyirəm. Biologiya üzrə fəlsəfə doktorudur. Xoş gəlmisiniz xanım, sabahınız xeyir. Və Aşıq Əhləmanı təqdim etmək istəyirəm. Əməkdar mədəniyyət işçisi Aşıq Əhləman hər zaman səhər çağının ən yaxın dostlarından biridir. Mədəniyyət və İncəsənət Universitetində kafedra müdürüdür. Xoş gəlmisiniz mənim. Sabahınız çox xeyir olsun. Sağ olun, hər birinizin sabahı xeyirlərə açılsın. Birinci gün səhər-səhər qalxıb işə getmək bir başqadır. Amma qalxıb canlı efirə gəlmək, bu tamamilə başqadır. Görün, əhvalınız necədir bu canlı efirdə səhər-səhər özdə birinci gün? Çox gözəl. Dəvətinizə görə təşəkkür edirik. Əlbəttə ki, biz də çalışırsınız. Respondda gedən proseslərdə işləyir. Son günlərdə olimpiyadanın Avropa olimpiyadasının başlamasıyla əlaqədar. İşlər çoxdur. Çox böyük işlər. İşlər çoxdur. 2 saat bu işlər haqqında danışacaqsınız Tofiq müəllim. İşlərimiz var, çox sevindirici. Aldı şəhərimiz çox gözəlləşir. İnanırlar, o qədər sevindir ki, vaxtilə arzu etdiyimiz hansı bir ölkədə olan da fikirləşirik. Görəsən, bizdə də bu gözəllik, bu landşaf memarlığı olacaqmı? Ancaq deyim ki, bəlkə də heç bir ölkədə bu sürətlə belə bir memarlıq əsərləri yaratmaq qısa müddətdə. Çox böyük işdir. Çox gözəl. Səhər-səhər görürsünüz necə pozitiv enerjilidir, necə Tofiq müəllim fərəhlə danışır. Minarə xanım, siz necəsiniz? Doğrudan da çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Azərbaycanımız günü-gündən gözəlləşir. Əlbəttə ki, bu gözəllik əsas bizim prezidentimiz, onun xanımı sayəsində düzgün aparılır. Bu gözəlliyin yaratılmasında bioloqların da böyük əməyi vardı və o cümlədən də biz akademiklərimizdən, bizim böyük professorlarımızdan bunu həmişə alqışla qarşılayırıq ki, xarici ölkələrdən çoxlu sayda bitkilər gətirilir, bizim Azərbaycanımıza introduksiya edilir. Bunun özü doğrudan da böyük bir nailiyyətlərdir bioloqlar üçün. Ha, indi öyrənəcəyik hörmətli tamaşaçılar, görək dendrari bağında nələr var, nə yeniliklər var. Darıxmayın, narahat olmayın. Qonaqlarımız hələ 2 saat bizimlə bərabərlər. Bütün suallarımızı cavablandıracaqlar. Görüm, Əhliman müəllimin əhvalı necədir? Əvvəla sabahınız xeyir olsun. Sabahınız xeyir. Bizi dinləyənlərin, bizi seyir edənlərin hamısının sabahı uğurlara açılsın, uğurlara açılsın. Salam verənlərin salamını al, gözünün üstünə qaşı düşməsin. Ürək dostlarına söz demək olar, adamın özgüyə işi düşməsin. Qaldı ki, Nuranə xanım, çox sağ olun. Mən bu lider telekanalının rəhbərliyinə, sizə bütün əməkdaşlarına minnətdarlığımı bildirirəm bu başdan. Mən hansı telekanala çağırırlar, hamısı çağırır. Soruşuram ki, mənim yol yoldaşlarım kim olacaq? Ən əsası odur. Bəli. Amma buradan mən zəng olanda, prodüster mən zəng edəndə soruşmuram. Çünki biləm ki, çox samballı qonaqlar olacaq. Təşəkkür edirəm. Mən də gəldim bu günlərim, gördüm iki böyük alimi. Alimlər xalqın düşünən beynidir. Repressiya qurbanları olanlardan heç çobanı olmayıb, hamısı alimlər olub. Düzdür. Çünki alimlər... Döyünən ürəyidir, gözünün nurudur, bəli. Bəli, ziyalı, ziyalı nədir? Ziya, işıq deyən sözdür. Bir otağın işığını söndür, qalasan qaranlığa. Tofiq müəllimə mənim böyük hürmətim var. Nara xanıma böyük hürmətim var. Çünki savadlı insanlardırlar. Deyir, adam var, onunla məclisə düşsən,
zülmət gecələrin səhərə dönər. Adam var onunla məclisə düşsən, yediğin içdiyin zəhərə dönər. O beləsinə qonaqlarla, beləsinə insanlarla adam yoldaşlıq eləyəndə. Sabahı açılanda görünəcək. Ay, hörməti tamaşaçılar, ekrana yaxın əyləşin. Görün indi bizim qonaqlarımız hansı qonaqlardır, əzizlərim. Aşıq Əhlimandan səhər-səhər bir ifa istəsək, bilirəm ki, lap yerinə düşəcək. Gözəl bir ifa gəlsin. Qardaşlara təşəkkür edirəm sabah-sahar. Siz də xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gözəl bir ifa dinləyək, sonra söhbətimizi davam elətdirək. Mən balaca izahım verim. Buyurun, buyurun. Rəhmətlik Səməd Vurğunun Ceyran şeiri ki var. Yerdən ayağını quş kimi üzüb. O şeirə nəzirə olaraq nə qədər şairlər, aşıqlar, qoy burada dayanım, dinləyicilərə. Deməli, o Tofiq müəllim, o şeirə nə qədər şairlər, aşıqlar, bir 30-a qədər nəzirələr yazıblar, yəni cavablar. Bəli, cavablar. O cavabların birində rəhmətli Aşıq Əhməd yazıb Kürdəmir rayonundan. Dilaş Telli Sazım Şirvan elindən gəl gedək Qazağa bir. O Səməd Vurğunla yaxın dost olub. Yəni mən bunu ona görə izahım verirəm ki, qoy bizə qulaq asanlar da bir balaca bu mariflənsinlər. Deməli, Aşıq Əhmədin bir şeiri var idi. Onu bütün Türk dünyası bilirdi. Talih tərəqqidən salsa insanı atılıb düşməyin nə mənası var? Bəli. Bir bulaq ki öz-özündən qurusa, yüz yerdən eşməyin nə mənası var? Yüz rənglə naxış vur, yüz yerdən bəzə. Sabah köhnələcək, bugünkü təzə. Allahın əmri ilə bağlanan gözə qızıldan seçməyin nə mənası var? Deməli, rəhmətli Səməd Vurğun da bilirmiş bu şeiri. Ona da gəlib çatırdı. 1952-53 ilin söhbəti. Bir günlərim imişdi də Muğanda, ovda olanda Səməd Vurğun. Oradakı hörmətli insanlar hamısı biliblər ki, Səməd Vurğun gəlib, gediblər, görüşüblər, ediblər. Deyib ki, bəs mən belə-belə bir aşıq işitmişəm Kürdəmir rayonundan. İmişdi ilə Kürdəmir də yaxındır. Bəli, o vaxtı da Aşıq Əhməd imişdi rayonunda işləyirmiş. Özündən xəbərsiz maşını göndərirlər, Aşıq Əhmədi gətirdirirlər ki, şair üçün belə bir sürpriz olsun. Neysəm, Aşıq Əhmədə deyirlər ki, o əlində tüfəng, o ovda fırlanan adamı tanıyırsan. Səməd Vurğun göstərirlər. Bəli. Səməd də o həvəskarı idi. Deyir, yox, tanımıram. Birdən ki, o ovçu çörükür, yavaş-yavaş yaxınlaşır. Başındakı o papağını götürür. Səməd Vurğun, Aşıq Əhməd o saat bilir ki, Səməd Vurğundur. Hə, tellərindən, ah tellərindən. Gəlirlər, görüşürlər, tanış edirlər, deyir ki, Aşıq Əhmədə ki, mənim Ceyran şeirimi oxumusan, deyib, mən sənin Ceyran şeiri var, bir cavab da yazmışam. Deyib, deyilən o cavabı görürüm. İndi mən də o cavabı sazla deyirəm. Çox gözəl, buyurun. Gözler kara ceylanım, ceylanım, ceylanım.
Teşekkür ederim, minnettarlığımı bildirim. Çok sağ olun. Buyurun gelin, eyleşin Əhliman müəllim, minnettarlığımı bildirim. Programımız boyunca hörmətli tamaşaçılarımız Əhliman müəllim ifasında hələ çox musiqilər dinləyəcəksiniz. Və bu arada mən Dinamik Yapı Mimarlıq və Dizayn şirkəti haqqında sizə bir məlumat vermək istəyirəm. Səhər-səhər elə bu şirkətin bütün əməkdaşlarını salamlamaq istəyirəm. Əzizlərim, əgər evlərinizin daha gözəl təmirə, daha gözəl dizayna malik olmağını istəsəz, bu şirkətin Dinamik Yapı şirkətinin sənətkarlarına, mühəndislərinə, memarlarına, dizaynerlərinə müraciət edə bilərsiniz. Sizin evlərinizi bu insanlar, bu sənətkarlar təmir edəndə bunun fərqi nədə olacaq? Fərdi qaydada olacaq evinizin təmiri. Yəni, sizin evinizi əgər bu şirkətin əməkdaşları təmir edərlərsə, hansı dizaynı sizin otaqlarınıza verərlərsə, bu dizayn, bu təmir nəinki Bakıda, heç Azərbaycanın özündə ikinci bir evdə istifadə olunmayacaq. Təmir də, dizayn də fərdi olaraq, məhz sizin zövqünüzə uyğun olaraq sizə aid olacaq, əzizlərim. Təşəkkürümü bildirirəm. Və yenə qayıdaq bir söhbətimizin üzərinə, əziz tamaşaçılarımız. Mövzumuzu açıqlamaq istəyirəm sizə. Gördüyünüz kimi bugün səhər-səhər proqramımızda çox dəyərli bizim qonaqlarımız var. Tofiq müəllimin özü ilə bir proqramda əgər tək olaraq qonaqdırsa, 2 saat, 3 saat Tofiq müəllimlə danışmaq olar və dəyərli söhbətlərdən danışmaq olar bizə və sizə, hər birimizə lazım olan söhbətlərdən, məqamlardan. Deyirlər ki, təbiəti, yeri, göyü, hər bir şeyi yaradan Allahın şah əsəri insandır. İnsan varlığıdır. Dahi Nizami nə deyirdi? İnsanı dünyanın əşrəfi hesab eləyirdi. Bizim təbiətlə təmasımız, təbiətə olan sevgimiz, təbiətdən aldığımız sevgi. Bax, bunlar haqqında danışmaq istəyirik bugün sizinlə. Ümumiyyətlə, ana deyirik biz təbiətə. Ana dediyimiz təbiəti elə anamız qədər də sevə bilirikmi? O sevgini, təbiətdən aldığımız sevgini daha sonra ona qaytara bilirik mi, əzizlərim? Zəng edin 510-38-06, elə bu barədə danışaq və ümumiyyətlə gül
çiçeğe, bağbanlığa, ağaca, təbiyyətə, landşafa ait ne kadar sualınız var? Bak, Minare Hanım burada, Tofiq Məllim burada, programımızın sonuna kadar suallarınızı ünvanlaya bilirsiniz. Çünkü yaz aydı Tofiq Məllim. Bağçılıqla bağlı indi herkesin o kadar sualı var ki, hansı ağacın üstünde ne var, onu neynemek lazımdır, dermanları ne vaxt vurmak lazımdır. Bir de çoxlu suallar olur, her zaman bize de verirler bu sualları. Yaxşı ki, bir gün gelmişsiniz, məqamıdır. Evvel qeyd edim ki, Azərbaycan təbiyyatı çox varlıdır. Bəli. Digər sahələrdə olduğu kimi, təbiətimiz də Azərbaycan florasında ağac çox bir ot bitkilərin misayına görə Qafqazda liderdir. Qafqazda liderdir, aha. Liderdir, evet. Belki sizə deyim, son dövlərdə, pardon, bu yenidən qurma, abadlaşdırma işlerinde yeni park bağlara, dünyanın müxtəlif ölkələrindən gələn ağac çox bitkiləri, bəzək bitkiləri Azərbaycan florasına daha da artırdı. Məsələn, vaxtı ilə 60-cı ilə qədər cəmi 345 ağac çox bitkisi göstərilirdi Azərbaycan. Bugün onların sayı 266 cins, 1116. 3 defeden artık Azerbaycan dendroflar arasında növdü sayı artıb. Ama kenardan bakan adama ile gelir ki yaşlılıklar azdır. Bəs niye böyle görünür ki bu kadar artıbsa? Siz olabilir deyir. Ancak siz bakın Afşeron səhraydı. Burada her yer səhralı ancak bazı gözlerinde bir 15-20 cəmi ağız çol bitkisi var idi. Vaxtıyla Gross Game göstərdi 105 növ. Hal-hazırda Təhcab Şırında 661 növ. Ağaç yol bitkisi, dekorativ bitkilərlə yanaşır, gətirmə bitkilər. Bunların böyük əksəriyyəti introduksiya olunub. Nə olunub? İntroduksiya. Yerli şəraitə uyğunlaşdırılıb. Yerli şəraitə, yəni baxın, Azərbaycan təbiətinə uyğunlaşdırılıb. O qədər insanlarımızda təbiət olan maraq artıb ki, elə heyətlər var ki, orada banan. Bəli. Elə dekorativ mango, elə bitkilər becərdilər ki, biz Azərbaycan dendroflorası ağaç kollarını işləyirik. Biz özümüz şeyden kaldık. Bir heyette mesela 18 növ katanansız növüne rast geldi. İnsan bu bikinin dekoratifliğine vurulup ve dünyanın hansı bir ülkesi olup getirir. Biz çok sevinirik bugün. Doğrudan da insanlarımız elbette dünyanın en zengin insanları tabiatı olan ağız çöl bitkilerle meşgul olan insanlar olur. Çünkü satışı onun büyük yeri getirir. Bəli. Tofiq Məllim, bilirsiniz nə maraqlıdır? Bizim elə küçələrimizdə də, parklarımızda da sizin dediyiniz kimi xarici ölkələrin parklarını, bağlarını bəzəyən ağaçları görürlər. Görəndə əhali arasında belə bir fikir formalaşır ki, yəni mən bunu dəfələrlə eşitmişəm ki, deyirlər ki, bu ağaçları bura gətiriblər, bir müddətdən sonra bu ağaç quruyacaq. Bir müddətdən sonra bu ağaç buranın təbiətinə uyğunlaşmayacaq. İndi siz bir alim kimi bunun cavabını verin ki, bu insanlar rahatlansın ki, bu ağaçları əgər burada əkiblərsə, bu deməli düşünülüb əkilib. Bunu əvvəldən bir məsləhətləşib əkilib. Yəni bu her hansı bir insan tarafından gidip getirilip bu parklara salınmıyor ki bu ağaçlar? Bilirsiniz, bir kere bir şey onunla temasta olma. Ama insan özünü cavanlaştırır. Vaxtıyla daha geldiğimde insanlar çay kralında, rastgele salıbda ki yaşlı olsun. Bugün gelen bu bitkilerin böyük əksəriyyəti dekoratif bitkiler. Dünyanın hansı ölkəsində, siz Asiya, siz Avropa, hara gelirse bu bitkilerden yaşlılaştırmada istifadə olunur. Park bağ salma landşaft üzere. Seçilmiş bitkiler özünün görünüşüne dekoratif olmalıdır. Ve böyük əksəriyyət həmişe yaşlı olmalıdır. Neçə yaşı? Həmişe yaşlı. Həmişe yaşlı olmalıdır. Ve elə onlara forma vermek mümkündür. Məsələn, vaxtıyla bizdə zeytun bağları olubdur. Bəli. Özü deyirsiniz. Bəli. Zığda, zığ tərəfdə zeytun bağları var. Ve bu bugün də var. Biz məktəb toxuyanda biz aparırlar. Hamımız deyirik ki, o zeytunlar 25 minə gətirib o ağaçlar. Onların hamısı Azərbaycanda da var. Onların da başını budamaq ilə bir ildə o formaya salmaq olar. Olar mı? Elbette. Biz mesela bonsai forması benim o vakitte kitabımda var. Bonsai yani bitkiye forma vermek. Müxtəlif. Mesela şamlı oldu. Qəlibə salma. Qəlibə salma istediğin formanı verirsen onun bir 18'e yakın forması var bonsai. Hansına siz? Biz her gün Bakı şehrinde belki de 30-40 növə yaxın formaya gəlirik. Bonsai forması. Bizim o şamların mesela duruşu var. Bəli. Bir tarafı kəsdi bir tarafı. O da bir bonsai formasıdır. O bitkini canlıdır da, bitki sözsüz ki. Onu incitmir ki. Yox. Yəni onu qəlibə salır. Çünki İstəyirən çox... bitkinin, əgər onun üzərində məsələn, bu zoğları götürməklə, yaxşı inkişaf edən zoğu saxlayıb, əgər bu digər zoğları götürür, onun inkişafını təmin edir. İncitmirsiniz. Çox gözəl. Hörmətli tamaşaçılarımız, söhbətimiz davam edəcək. Hal-hazırda isə reklamların zamanıdır. Keçid Allah reklamlara. Həm
Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq. Konfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Mənim çox sağ olun. Hər kəs elə uşaq olduğunu da bilsə, gənc olduğunu da bilsə, ağsaqqal da bilsə ki, ağsaqqaldır, hər işimiz yaxşı gedər, müəllim. Deyir, harayı hay versin, harayı hay versin, çörəyi çay versin, həsrətin çəkənlərə tanrım körpə pay versin. Amin, hər bir evə, can hər bir olun, Azərbaycan ailəsinə. Əzizlərim, torpaq deyir ki, öldür məni, dirildim səni. Təbiət deyir ki, sev məni, Tofiq müəllim, yaşadım səni, sevim səni. Əzlərim, zəng edin, 510-38-06. Zəng edin görək, heç ömründə bir cədərə də olsun ağacı əkmişsiniz yoxsa yox?
Həyətinizi nəzərə almıram, amma həyətində bilirəm Azərbaycanlıların ən gözəl işi budur. Həyətimdə darvazaya qədər, qapıya qədər gül, çiçək, landşaft dediyiniz o bərbəzək, hər şey yedim. Elə ki qapıdan çıxdıq məhliyə, əgər məhlədə 5 kişi yığışıb bircə ağac əksə, Bir vedrə su töksə. Belə yerdə yadıma bir vəz şehir düşür. Şehir həmişə gəlmir. Bizi görəndə gəlir. Deyir ki, söz var ki, qaytarıb udmasan olmur. Söz var məqamında deyəsən gərək. Şəkər dərd verirsə, yeməsən xoşdur. Zəhər şəfa versə, yesən gərək. Sözü gələndə yeri demək lazımdır. Deyir ki, pislik pisdir deyə bacarar hamı. Yaxşılıq etməyə təfər gərəkdir. Bir meşanı yandırmağa nə var ki, bircə gül əhməyə hünər gərəkdir. Nə gözəl sözdür. Rəhmətli Aşıq Əhmədin sözüdür. Nə gözəl sözdür. Uşaqlar haqqında oxuduğum mahnı böyük şairimiz Allah şəfa versin, Zəlimxan Yaqubun sözləridir. Allah şəfa versin. Çünki hər bir sözü, hər bir mahnını oxuyanda onu ifa eləyən mütəxəssisin, sənətkarın borcudur ki, mahnının adı sözlərini Mütləq. Də desin. Sözləri də desin, musiqini də desin, indi bəstəkarlar aiddir bu, bəstəkar musiqilərinə. Amma sözü mütləq demək lazımdır ki, bu sözün müəllifi kimdir? Zəlimxan müəllimin də gözəl bağı var, ha? Bəli. Hər cürə gülü, çiçəyi, ağacları var. Hə, müəllim, bax, bizim dərdimiz bu dərddir. Bizim insanlarımız toplum halında, birlik halında bir ağac əksinlər, hətta məhlələrdə, qonşular arasında söz-söhbətlər də olur. Dəfələrlə mən də eşitmişəm, siz də eşitmisiniz. Biri bir ağac əkir. O ağacı niyə orada əkmisən? Mənim avtomobilim orada dayanmalı idi. O ağacın gətirib hətta kökünə, dibinə müəyyən maddələr tökən insanlar var. O ağac qurusun ki, mənim avtomobilim orada rahat dayansın. Belə insanlar var, müəllim. Təbiətin düşməni olan. Burada yaşılaşdırma prinsipləri var. Ona əməl etmək. Məsələn, biz də görürük, elə sahələr var ki, məsələn, Parisin diametri, çətinin diametri 2-3 metrə çatır. Ancaq baxıq yaşıllaşdırmada, həyətyanı sahələrdə 20 santimdən bir bastırırlar bunu. Ağacları, gülləri? Ağacları, kolları. Yaxın-yaxın bir-birinə. Çox yaxın-yaxın. Məsələn, bəzən biz onlara həmişə deyirik ki, bu bitkinin 3 ildən sonraki taliyini də fikirləşəkdir. 3 ildən sonra bu bitki inkişaf etdikcə, yanındakı digər bitkilərin hansısa birini sıxışdıracaq. Quruyacaq o. Ən qiymətli dekorativ bitki məhv olacaq. Ancaq yerli şəraitə uyğunlaşmış, dekorativ olmayan bitki onları məhv edəcək. O yaz, təzə gələn qonağı deyir, aradan çıxar. Bu prinsipləri həmişə nəzərə almaq lazımdır ki, bitkini alarkən, onu becərərkən, onun biologiyasını, ekologiyasını, hansı torpaqda becərilməlidir, onun çətrinin diametri, hündürlüyü nəyə, hansı metrdə olacaq, bunu gələcəkdə xeyirli xüsusiyyətlərində hətta buna qədər bilmək lazımdır. Tofiq müəllim, maraqlıdır. Bizim də həyətimizdə yəni, ağaclar var, mən də hərdən yəni, müşahidə edirəm. Onu da qeyd edirəm ki, hətta mənim valideynlərimdən biri, anam da biologdur. Bəzən ağacların, görürsən ki, ağac burada əkilib. Bir 2 metr o tərəfdə bir müddətdən sonra ağacın kötüyü torpağın üstünə qalxır. Görürsünüz də müşahidə eləmişsiniz. Bəli, olur. Nədən asılıdır? Bunu deyirlər ki, Nara xanım, güya gedir, kökü daş var, daşa dəyir, yenidən qalxır. Nə idi bunun? Deyir, o bitkinin özünün bir ekoloji xüsusiyyətindən asılıdır. Hər bir bitkinin özünün xüsusiyyəti var, inkişaf xüsusiyyəti var. Elə bitki var ki, kök dərinliklərə gedir, elə bitki var ki, yan tərəflərə gedir. Məsələn, əncir ağaclarında belə olur Bakıda. Bəli. Yan kökdə daha yaxşı inkişaf. Bakıda əncir ağacları belədir. Daha yaxşı inkişaf edir. Sonra da siz bayaq deyirdiniz ki, bəs bitkilər gətirilir, fərdi qaydada əkilir. Bilirsiniz, xarici ölkələrdən bitkilər gətirilir, fərdi qaydada insanlar tərəfindən gətirilir, xoşlarına gəlir, alır, gətirirlər. Həyat yanı sahədə bunu istəyirlər ki, onların da həyatində belə bir gözəllik yaratsınlar. Lakin bir müddət keçdikdən sonra bu bitki məhv olur. Məhv olmanın səbəbi odur ki, doğrudan da bitkinin bir ekoloji xüsusiyyətini həmin adam bilmir. Əvvəlcə bitkinin xüsusiyyətlərini öyrənmək lazımdır. Bu hara bitki, müraciət eləsin? Fərdi insandır. Fəhlədi biologlara müraciət eləməlidirlər. Bu bitki su sevən bitkidir. Bitkini aldığı yer mağazadır. Elə bilirsiniz mağazada ki, satıcı onu bilir. Orada, o satıcı da onu bilmir. Kifayət qədər bizim ailə bizə müraciət etsinlər. Müraciət edə bilərlər. Ödənişli olacaq cavablar. Yox. Bizim kifayət qədər belə kitabları var hal-hazırda. Gəlin kitablardan nümayiş elətdirək. Burada bitkinin xüsusiyyətləri haqqında geniş məlumat verir. Satışda var da bu kitablar. Bəli.
Bu bitkiler hakkında geniş burada məlumatlar verilibdir. Kifayət qədər məlumatlar var. Bitkinin əvvəlcə bilmək lazımdır. Əgər bu bitki su sevən bitkisə, əlbəttə ki, bunu aparıb quraqlıq bir sahədə əkmək qeyri-mümkündür. Bu bir müddətdən sonra bitki məhv olacaqdır. Sonra elə bitki var ki, kölgəyə davamlıdır. Kölgə sevən bitkidir. İşıq birbaşa günəş şüası altında əkilərsə məhv olur. Bizdə var Sperus su palması deyilir, Vadinaya palma. O su bitkisini mən dəfə görmüşəm, susuz bir, quraq bir sahədə əkiblər və bu bitki özünü çox pis hiss edir və əlbəttə ki, məhv bir olur. Müddətdən sonra məhv olacaq. Amma bizim dendrologiya institutunda həmin bitkilər biz su şəraitində əkmişik, suyun içindədir demək olar ki, onlar qışı da yaxşı keçirir, çox gözəl deməli, görünüşəm. Deməli, hər bir növ şəraiti var. Bəli, bəli. Dendrologiya, bax, dendrari də el arasında belə deyirlər, hamımız belə tanıyırıq, Mərdəkanda. Mən çox istəyərdim ki, hər bir azərbaycanlı heç olmasa ömründə bircə dəfə bu parkı ziyarətə getsin. Əslində bu parkı ziyarətə getməklə həm Azərbaycanın gözəl təbiətini, flora bir daha vurğun olacaqsınız. Bir də ki, Murtuza Muxtarovu yad eləyəcəksiniz. O gözəl insanları, o milyonçuları, o Azərbaycan neftini təkcə deyir, özləri üçün xərcləməyənləri, Azərbaycanda bu gözəl binaları, bu gözəl parkları yaradanları. O düzdür ki, Murtuza Muxtarov o parkı yaradanda, ağacları əkəndə Lənkərandan torpaq gətiriblər. Əlbəttə, o elə də olubdur. Vaxtı ilə bilirsiniz ki, bu Murtuza Muxtarov xanımla o vaxt olurlar Venesiyada, orada elə bir bina xoşlar. O xanım özü deyəsən xarici xanımıymış, hə? Yox, xarici öz xanımı olur. Vallahi, yox, əslən xarici olub da, Türk Azərbaycanlı olmayıb da. Yox, Rus olub, Rus olub. Rus olub, Rus olub. Lyudmila olub adı. Liz olub, nə olub, Katya Muxtarovadır. Katya Muxtarova. Vallahi bilə, Azərbaycan xanımına qrup yaratmazdılar. Bir il ərzində, əlbəttə, gün çox çətin deyir ki, elə insanlar da olsun. Bir il ərzində xanım üçün onun şərəfinə o bina tikib. Xanımın şərəfinə. Şərəfinə, həmin binadan xoş gəlir. Ancaq onu da qeydim, orada bir az müəyyən, müəmmalı suallar da var. Bina gəmi formasındadır. Vaxtı ilə gəmilər ora onu bir çətinə fikirləşmək olar ki, gəmilərin həmin ərazidə dayanması üçün port məqsədi. Mayak, liman kimi. Liman kimi dikir. Və sizə deyim ki, Azərbaycanın ən böyük xəzinəsi olan yeraltı mağaralarla zəngin məhz bizim dendrologiya institutunun həyətindədir. Siz orada olan o mağaralar yeraltı kəhkanı. Kəhrizlər. Kəhrizlər. Çox böyük, fantastik bir, bəlkə də elmə məlum olmayan çox uzun müddət axtarışlar ki, yeraltı mağaralar, keçidlər var ki, siz bir dəfə sizin televiziya haqqında geniş bir proqram çəkib, biz o mağaraları bircə gəzmişik. O Şəmsi Əsədullayevin bağına deyirlər. Yollar gedir. Var orada yol, var. Həqiqətdir bu. Həqiqətdir, orada keçir, oradan dənizə də yol keçir, şimal tərəfi də yollar ardı. Biz dəfələr hansı orada düşmüşük, necə tikilib, onların içərisində necə suvaq vurulub ki, hələ bu gündə onun dekorasiyası pozulmayıbdır. Ona görə də Dendrologiya İnstitutunun ərazisinin Dendroloji Parkı təkcə təbiət abidəsi yox, həm də tarixi muzey kimi nəzərə almaq lazımdır. Məsələn, bugün bizdə müxtəlif müraciətlər olur. Biz çox fəxr edirik. Mən dünyanın yüzdən çox botanika bağında olmuşum. Ən kişif etmiş ölkələrim. Çox fəxr edirik ki, bizim dendroloji park heç tonlardan geri qalmır. Geri qalmır. Nə öz zənginliyinə görədir. Məsələn, sizə deyim, bu siyah... Məsələn, NDB məkanında. Bizim dendroloji parkda özünün dekorativ xüsusiyyətlərinə görə, özünün landşaft memarlığına görə, ərazinin kiçikliyinə, növ zənginliyinin artımına görə Həqiqətən, çox gözəldir. Əliman mənim, olmuşuz mu orada? Mərdəkanda, dendroloji parkda. Olmuşam. Doğrudan gözəldir. Çox gözəli, elə bilindən ki, başqa bir ölkədəsən ora gedib çıxanda. Həqiqə. İstəyəcə daha yaxşı olsun. Çox gözəl. İnşallah. Bəli. Siz bayaq dediniz, xanım da dedi, o suda bitən bitkilərlə, hər bitkinin özünün, öz xasiyyəti var. Bəli, insanlar kimi. Bəli, insanlar gedir, sevirəm güllərin təbiətini, gülün qismətinə baxsa bağ düşüb. Kolun qismətinə çəpərdə bitmək, qonşunu qonşudan ayırmaq düşüb. Əla, əla, zəngimiz var deyəsən. Zəngimizi alaq. Alo. Alo. Bəli. Sabahınız xeyir, qızım. Sabahınız xeyir olsun. Bugün, qızım, bu yaz səhərində o qədər gözəl qonaqlar dəvət eləmişsiniz ki. Təşəkkür edirik. Adam onları dinlədikcə ruhu dincəlir. Tofiq müəllimi, Alim xanımımızı, Əhliman müəllimi salamlayıram. Təşəkkür edirik, çox sağ olun. Əhliman müəllim, sizin səsiniz televizorda gələn kimi əlimdən yağım basda da qoyub gəlirəm
sizə qulaq asmaram. Çox sağ olun. Allah sizi qorusun. Təşəkkür edirəm. Sizə saatlarla qulaq asaram, doymaram. Çox sağ olun. Allah sizin kimi kişiləri, Tofiq müəllim kimi kişiləri Azərbaycan xalqına çox görməsin. Təşəkkür edirik. Bizim sizə sağlıq arzulayıram. Bizim sualımızı sizə deyiblər mi? Tofiq müəllim sualım var, olar mı? Aha. Tofiq müəllim, sabahınız xeyir olsun. Sizə bir sualım var. Buyurun. Mənim bir balaca bağçam var, orada belə üzüm əkmişəm, ağaclar əkmişəm, gül əkmişəm. Bu bilmək istəyirəm, üzümü nə vaxt dərmanlamaq lazımdır? Keçən il dərmanladım, baytarlıq mağazinindən dərman aldım. Üzüm yandı, qaraldı, hamısı töküldü yerə. Aha. İndi bilmək istəyirəm, üzümü nə vaxt dərmanlayaq? Hacı olub ki, oldu. Beləcə də yubanmışsınız. Bir də bu dərmanı nə vaxt dərmanlamaq lazımdır, onu bilmək istəyirəm. Bir de dermanın adını, bir de ağaçlarda, derman adını yarpağın altında, buna menene de deyirler, el arasında bit de deyirler. Bak ona hansı dermanları vurmak lazımdır ki o bitler, o yaşıl kırmızı bitler olmasın. Çok xahiş edirəm. Teşekkür ederiz zənginizə görə. Cavablandıracaklar. Çok sağ olun, minnettarlığımı bildirirəm. Buyurun. Evet, çok teşekkür ederim. Eğer bir kiçik sahədə böyle bir park mənzərəsi yaradırsa, biz bunu çok sevinirik. Qaldı ki, minyan dərmanlanması, ümumiyyətlə bütün bitkilərin dərmanlanması artıq vaxtı keçir. Bir 15 gün bundan qabaq başlamaq lazım idi. Aha, əlbəttə ki, Abşeronda bir qədər bu küləyin olması, yağışların olması ola bilər ki, müəyyən çətinliklər də yaratdı. Ancaq bitkilər çəkilmə fazasına daxil olmamışdan, tumurcuqlar, ilkin tumurcuqlar şişməyə başlayan da artıq bitkilər həm torpaq dərmanlanmalıdır. Hem de bitkiler. Torpaq da dərmanlanmalıdır. Çünkü bilirsin, temperatur aşağı düştükdə bütün zərər verici, xəstəlik törədici de torpağın alt katına, gödük gövdə altında gizlənirlər. Ve onların bugün pup koyma mərhələsidir. Biz onu ilkin temperatur 8-10 dərəcə qalxdıqda dərmanlasa, torpağı da bitkinin özünü de dərmanlamaqla, biz yerdə olan zərər vericiləri də məhv eləmiş oluruq. Təzə çıxan zərər vericilər də gövdədə, burada, qabıqda. Zəngəllər xanım artıq gecikib, meynəsi bu ildə gəldi. Yox, yox, heç bu gecikib, heç də yox. Bar götürə bilməyəcək. Yox, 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 hər şey vaxtıdır. Yenə dərmanlasınlar. Qaldı ki, hansı, yaxşı olur ki, göydaş məhlulundan yusunlar. Göydaş məhlulu, bari diqqətli olun, hörmətli tamaşaçılarımız. Kimin həyətində meynə varsa, göydaş məhlulu. Onlarda bioloji, kimyəvi, mübarizə tədbirlər, hökmən aparsınlar. Mütəxəssislər var. Yoxdursa o xanımın o bağlıca bizdə müraciət etsin, bizi göndərək. Onlarda budama aparsınlar. Xəstə, budaqlar, hansılar ki, o həmin budaqlar hökmən kəsilib, həmin ərazidə yox, kənarda yandırılsın. Yəni atılmasın. Unutmasınlar ki, bu zərər vericidə orada budaq kəsildi, apardı, hardasa bir iki metr kənara atıldı. Aha, aha. Bununla o təkcə öz bu bikini deyil, ərazi olan bütün bikiləri zərər vericiləri yayılə bilər. Ona görə də onları hökmən üstündə olan zərər vericilər. Hökmən ərazidən çıxarıb yandırsınlar. Müxtəlif dərmanlar var, kimyəvi dərmanlar var, misin? Bunlardan biri, kimyəvi sular, tədbirlər görmək olar. Ancaq o xəstə budaqları kəsmək də və onu BF58 var, burada Oscar var, bu dəqiqlə onlar bizə deyirsəz. Onlar yəni ucadan hündürdən deyil tamaşaçılar onu eşitsin. Adlar nə idi onlar tam olaraq? Mesaj da vurmaq olar. Göydaşdı. Mesaj, göydaş, marşal var. Yəni bunlar hər istifadə eləsin. Müasir dövrdə müxtəlif preparatlar var. Hər birindən istifadə etmək qeyri-mümkündür. Bunu bilmək mütəxəssislərə satılan yerdə onların özlərinin müəyyən qədər məlumatları var. Məlumatlanmaq sonradan səhvmək. Əlbəttə ki, xanım dedi ki, bir müddətdən sonra yarpaqlar məhv oldu. Hər bir dərmanın özünün müəyyən bir devri var. Əgər devrini keçirirsə həmin müddətdə o əlbəttə ki məhv olacaq. Məhv olacaq. Belə dərmanlar çoxdur. Yəni bu gün deyək ki o qədər təkcə meynədə deyil. Ən azı 40-a yaxın zərər verici xəstəlik var. Abşeronda təkcə. Bütün bunlara qarşı şükürlər olsun ki xeyli dərman ikiləri var. Sadəcə olaraq mütəxəssisə müraciət etmək lazımdır. Xəstəliyi bilmədən ona dərman vermək mümkün deyil. Bilmirsən qara yaradı. Aha. Onlu şehlicədir, yassızadır, virus xəstəlikləridir. Bəzən deyirlər ki, bunun üçün bunu etmək olar. Bu xəstəliyi təyin etmədim. Bizdə hüküm mühafizəsi laboratoriyası var, diagnostika laboratoriyası. Hətta o xəstəlik zərər vericini harada yerləşib, harada pupu qoyub. Biz o yaşlıların, məsələn, bəzən deyirlər, bu ağacı kəsib, təyin edə bilir 20 il bundan sonraki ağacıdakı. Bunda hansı xəstəlik olub, olmayıb. Yəni, müraciət olunmalıdır. Xəstə diagnozu düzgün vermədən, ona hər hansı bir dərmanı alıb vurmaq. Yəni, ağacım xəstədir,
Derman Bey. Tabii benim ağaçlar hakkında ile danışıyor. Bir yani, insan hakkında insanlar danışıyor. 20 yıl daha sonra hastalıkları olacak. Onlar İlk bizden önce de. Hastalığı tayin etmek, yani, sonra da mübarizat edilmeleri. Yoksa öyle git bu dermanı. Ben ile gelir ki siz mesela bak musikçiler diye ki profesyonel, peşekar insanlar, Əhliman müəllim kimi her hansı bir naşı bir ifaçının elinde saz görəndə, naşı bir ifa görəndə ne kadar pis olursa, ürəyi ağrıysa bir o kadar siz kəsilən bir ağac görəndə ürəyiniz ağrır. Bu barədə danışacaq. Yani, hal-hazırda isə reklamların zamanıdır. Əzizlərim, keçid alaq reklamlara. Davam edirik, hörmətli tamaşaçılarımız. Şair nə deyirdi? Təbiət ilhama çağırır məni. Səhər-səhər isə Əhliman müəllimin ifasında bir gözəl musiqi çağıracaq indi bizi. Mən indi oxuyacağım mahnını. Mənim doğulu boya başa çatdığım rayon Ucar rayonudur. Bəli. Bərküşat kəndində doğulmuşam. Azərbaycanın hər tərəfi mənim üçün ana qucadır. Zəlimxan Yaqubun bir sözü var, deyir. Ana yurdun hər daşına bələdəm. Bulaq var mı bulağına bənziyə? İnanmıram yad ocağı yüz olsa öz anamın qucağına bənziyə. Azərbaycan Allah hər tərəfi ana qucağıdır bizim üçün. Ama ucağın başqa yeri var da, başqa ləzzəti var. Mən orada dünyaya gəlmişəm, Bərküşat kəndində. Dediyim sözün mənası nədir? Mənim orada yaşayan vaxtlarında çox ağaçlar peyvənd edirdim. Gənc vaxtlarımda. İndi də həmişə rayona gedəndə gedirəm ağaçların dibinə. Onlara baxıram, həzz alıram. İnsan yaratdığı ilə, qurduğu ilə, əkdiyi ilə, becərdiyi ilə həmişə fəxr edibdir. Elə Ucar torpağı haqqında bir mahnım var, onu oxuyacaq. Biz de bütün Ucar əhlinə deyirik, sabahınız xeyirlər açılsın. Buyurun. Şirvanda bir gənc şəhər var. Şirvanda bir gənc şəhər var, o da mənim ucarımdır. Mənim üçün cənnət məkan doğulduğum diyarımdır. Mənim üçün cənnət məkan doğulduğum diyarımdır. Ucarımdır, ucarımdır, o da mənim ucarımdır. Ucarımdır, ucarımdır, o da mənim ucarımdır. Bahçasından bir gül dersen, derim dostlarına versen. Bahçasından bir gül dersen, derim dostlarına versen. Bana ver ver bir el görsen, bil ki benim ucarımdır. Bana ver ver bir el görsen, bil ki benim ucarımdır. Ucarımdır, ucarımdır, o da benim ucarımdır. Uçarımdı, uçarımdı, o da benim uçarımdı. Göysen gedim yaş var kızıl torpedaşı bayar. Sen gedim yaş var kızıl torpedaşı bayar. Birce yakın kardeş var, o da benim ucarımdır. Birce yakın kardeş var, o da benim ucarımdır. Ucarımdır, ucarımdır, o da benim ucarımdır. Ucarımdır, ucarımdır, ay balam, o da benim ucarımdır.
doğulup burada boyattım. Arzum dileğimdi bu torpağ benim. Burada böyü ben arzuma çaktım. Ben burada böyü arzuma çaktım. Arham direğimdi bu torpağ benim ay dadı benim. Ay ay ay. Bu torpaktan güç almışam, ehlim anam uzalmışam, bu torpaktan güç almışam. Ben bu yerde doğmuşam, ora benim uzarımdı. Dergüşah'ta doğmuşam, ora benim uzarımdı, uzarımdı, uzarımdı. O da benim uzarımdı. Uzarımdı, uzarımdı, ay balam, ora benim uzarımdı. Uzarımdı, uzarımdı, cennet mekan uzarımdı. Uzarımdı, uzarımdı, ay eller, o da benim uzarımdı. Teşekkür. Özü de eşitdiniz de, əziz tamaşaçılarımız. Əhliman müəllim dedi ki, ucarın ən yaxın qardaşı Göyçaydır. Elə düz deyir. Göyçayda ötən il biz nar bayramına getmişdik. Möhtəşəm bir nar bayramı keçirirdilər. Görüşdük da biz sizinlə orada. Bəli, doğrudan orada hər kəndin, hər qəsəbənin öz, belə deyək də, o bağbanları. Onlar ağaçlarını yetişdirənlər, onun qulluğunda dayananlar, onu sevə-sevə böyüdən insanlar narlar gətirmişlər nümayiş eləməyə. Ən böyük nar, əziz tamaşaçılarımız, 1 kilogram 750 qram idi. Bax, bu boyda bax. Görmüş özümü, çox böyük xarici vətəndaşlar var idi, yəni qonaq gəlmişlər nar bayramına. Elə belə baxırdılar ki, heyranlıqla baxırdılar ki, yəni bu boyda nar mı olar? Mən orada olar. Buyurun məlim. Tofi məlim. Oranın icra başçısı Mansur müəllim Məmmədov o vaxtı, indi Mübariz Ağayevdir. Hər ikisi dostumuzdur, hər ikisi qayğıkeş insanlardılar, yaxşı insanlardılar, cəmaata, insanlara diqqət göstərən insanlardılar. Mansur müəllim zəng eləmişdi mənə, neysəm getdik, o xaricdən qonaqlar ki var idi. Mən onlara tərcüməsi vasitəsilə çatdırdım fikri, bir narı götürdüm əlimə. Aha. Dedim ki, bu hər bir meyvənin özünün insanlara uyğun xasiyyəti var. Ha, mütləq. Bu nar sirli meyvədir. Ümumiyyətlə, şairlərimiz, aşıqlarımız tarixən qədimlə meyvələrə, meyvələrlə insanın təşbih gətiriblər. Düzdür, Seyid Əzim. Deyir ki, Aşıq Abbasda var, aha, deyir ki, səhər-səhər seyrə çıxan nazən, elə git, elə gəl, yol inciməsin, şəkər ləblərindən yara busa ver, dodaq tərpənəndə dil inciməsin. Orada deyir ki, Abbas deyər, nəsə bir bəndi var orada, dil inciməsin, göylərdə dövr edər şəms ilə qəmər, sevgi sevgisinin ləbindən əmər, o nazik belinə minadan kəmər, elə qurşaq ilə bel inciməsin. Nardan nə deyib? Orada elə ora gəldim ki, onu qoy götürüb yazıma. Hə, deyir ki, qoru sinən üstə o bir cüt narı. Aha. Baba, bax, bunu bir misal gətirir. Sözümün qüvvəsi var. Heyva cənnət meyvəsidir. Aha. Bir heyvanı qoy gülən otağa, sabana gir, görəsən ki, ətri doğrudan da cənnət ətridir. Amma narın sirləri orada, mən orada bunu dedim ki, narın birini açaq, kəsək. Nə qədər gilələr var, bir-birinə sıx birləşib. Bəli. Amma onlar nə qədər sıx birləşibsə də, onların arasında nazik pərdələr var. Bəli. Ulularımız insanın ömrün o nar gilələri qədər çox hesab edib. O nar gilələri qədər mehriban olsunlar insanlar. Təzə alam. Amma arada hörmət, izzət olsun, pərdə olsun. Pərdə. İnsanlar arasında olarsa pərdə, xəcalətli olmarsan bil ki, heç yerdə. Düzdür. Düzdür. Yəni, ondan gəldi də söhbət, o nar bayramından gəldi söhbət. Bəli, doğrudan möhtəşəm bir bayramdır. Əslində, hörmətli tamaşaçılarımız, dünyanın, təbiətin dediyimiz kimi ən gözəl varlığı, canlısı insandır. Çünki insanın ağlı var, zəkası var.
Heyvanların ise ağlı zekası yoxdur. Bütün kalan instiklerimiz beraber de bir zekadan başka. Ama gel etiraf edelim ki, heyvanlar ormana, meşeye daha sadiqdirlər. Onu daha çox koruyurlar, daha çox əzizdirlər. Nəinki biz öz məhəlləmizdən keçəndə bir vedrə su tökmürük o ağacın dibinə. Düzdür mü? Biz koruya bilmirik, sevirik. Çox vaxt bunu sözdə deyirik. Biz təbiətin vurğunuyuq. Biz ana təbiəti sevirik. Amma bunu görün biz eləyirik mi? Biz deyirik, yox, biz dağın qoynundan bir yol çəkməliyik. Biz deyirik, o qartallar uçanda göydə uçmalıdır. Biz deyirik, qartalın uçmağına yuxarıdan aşağıya baxaq. İyiyim xanım, doğrudan da Azərbaycan təbiəti çox bizdə elə bir yəni yeraltı, yerüstü varlıqlar bəhs edib ki, sərvətimiz var. Mənim öz kuramızın bu Azərbaycan dendroflorasının yazılması ilə qədər ekspedisiyalar olmalıdır, monitorinqlər keçirilməlidir və bu dövrdə biz öz kuramın bütün rayonlarına, kəndlərinə, Böyük Qafqazda, Kiçik Qafqazda, Naxçıvan Muxtar Respublikasında, Rikan Florasında hər yerdə qarış-qarış meşəyə gəzməlisən ki, vaxtilə deyilənləri tapasın və yeni növləri aşkar edəsin. Bizim təbiət çox varlı. Allah bizə hər şey bəxş edib. Ancaq biz bu insanlar qədrini bilmirik. Heç baxın, bilmirik. Dünyanın hansı ölkəsində meşənin ortasında istirahət mərkəzləri. Bilirsiniz, bunu dillə demək bəlkə də, məsələn, Ulu Öndərimiz deyir ki, mənim bir qolumu kəsirlərsə, elə bilən mənim bir ağaç kəsirlərsə, mənim qolumu kəsirlərsə, ancaq, siz baxın, qalxırsın meşənin orta yarısına və burada bir restoran, istirahət mərkəzi. Görün burada nə qədər ağaç kəsirlər. Sizi ligəni deyə bilmərəm, mən vaxt olur ürəyim ağrır. Ağlayıram ki, niyə axı bu təbiəti biz, nəsə kiminsə xətrinə, kiminsə istirahət üçün belə məhv edirik. Onlar, biz bunu alqışlayırıq. Sürət mərkəzləri olsun. Aşağı yaruslarda müəyyən bir hissə ayrılsın. İnsanlar onu bərpa etsinlər. Amma yaxşı çox ağaçlar kəsilir. Yox, heç bu təkcə onu yox. İnsanlar onu bərpa etsinlər. O meşələr əksinə dağılmış, vaxtilə dağılmışları bərpa etsinlər. Yəni, bugün deyək ki, mən bir dəfə məsələ qaldırdım ki, hər bir dükkanın ofis interior qarşısına deyilsə ki, hər az bir dipçək alın qoyun ofisin qabağına. İndi son dövrlər mən müşahidə eləyirəm. Deyəsən eləyirlər. Mən bunu apardım təbii. Və yaxud da bugün əsqamızda qalırıq ki, Başı Şəhərcə hükuməti qərar verir ki, ən gözəl balkon görə kim gözəl landşaft memarlığı, hansı bikilər var. İnan, insanları gedəcək bunlara ekoloji tərbiyə sahəsində təbiət olan marağını artırmaq. Bəlim siz də aksiyalar keçirdə bilərsiniz. Yəni sizin idarəniz, müəssisəniz kiçik bir müəssisə deyil. Siz gözəl aksiyalar eləyə bilərsiniz. Mən inanırız ki, Bakı şəhərinin bugün o yeni salınan İstirahat mərkəzləri var. Görün, nə qədər landşaft yaradırlar. Deməli, biz hər şeyə düzətməyə də qadırıq, dağıtmağa da. Ancaq bizim yönəltmək üçün təbliğat demiş lazımdır. Bugün bax, dediyiniz kimi, bəli, dediyiniz kimi, məlum, o istirahat mərkəzləri ki var. Düz istirahat mərkəzlərində, yəni dediyiniz kimi ağaçların kəsilməsi də bu prosesləri biz də mediadan da izləyirik. Belə problemlər də olur. Siz də hər zaman o haqq səsinizi ucaldırsınız. Dinləyirik, məlum eşidirik, hər şeydən xəbərdarıq. Yəni onun əvəzində ağaçlar da əkilir. Amma bir məsələ var. Biz vətəndaşlar, hə, Əhliman müəllim, gedirik bir istirahat mərkəzində, bir ormanda, bir meşədə istirahat edirik. Görün bizim biz yediyimiz bütün o məhsulları, ərzaq məhsullarını, o zibilləri özümüzlə aparacağıqmı? Qətiyyən aparmırıq. Bu mədəniyyəti biz özümüz özümüzə aşılamalıyıq. Aşılamalıyıq və övladlarımıza göstərməliyik. Biz nəyi onlara göstərsək, onlar həmən şey eləyəcəklər. Əgər dəniz kənarında gedib bir ailə oturub, dənizdən istifadə edir mi? Çimir mi? Günəşdən istifadə edir, qumdan istifadə edir mi? Amma yediyi o qarpız qabıqlarını orada qoyub getməlidir. Onu özü apara bilməz. Allah Taala hər işi haqq Allah nədir bəs? O qədər o bulaqların başında məclislər quranlar var idi, o qədər belə qoyun kəsənlər, ad günü eləyənlər, nə bilim, nə. Onların hamısı gördün ki, mən təbiətin vurğunuyam, mən günüm İsmaillıda, Qəbələdə, Qaxda, Qubada keçir yay vaxtlarında. Azərbaycanın da, dünyanın da ən gözəl yerləri Azərbaycanda görürəm mən. Bəli. Qurban olduğum gördü ki, onun bəndələri o bulağa hörmətsizlik eləyir ki, sənlərim elə bir yay keçirdi ki, bütün bulaqları qurutdu. Qurudu bulaqlar. Canım üçün. Görürsünüz. Tufi müəllim, o İsmaillıda nə qədər bulaqlar qurudu, Qax rayonunda ili suya gedəndə orada elə bulaqlar var idi ki, ikicə saniyə əli onun altında saxlaya bilmirdin, əlin donurdu, hamısı qurudu. Haqq Allah deyib bu. Deməli, təbiət bizə neynədir? Bəli.
İntiqam alır. Küsü bizden. Təbiət deyir onun əvəzini səndən alacağım. Təbiət deyir ki, mənim ağacıma bircə balta vur. Gör onun cavabını sənə necə verəcək. Bəli. Onu başqa cür də demək. Sizin dediklərinizdə həqiqətən temperatur isti effektinin qalxması suyun da azaltmaması olur. Ancaq yeni əkin sahələri, bugün bilirsiniz, onu da sevindirici oldu ki, insanlar artıq aqrar təsərrüfatın inkişafı, yeni həyat yanı sahələrin genişlənməsi, orada ağaç sayılarının artması, parpaqların salınması, suya olan tələbatı da artırır və ona görə də bir qədər də su satışmamazlığına gətirir. Məlim yönləndirdi elm tərəfə. Söhbətimiz davam edəcək. Əzizlərim, hal-hazırda isə xəbərlərin zamanıdır. İzləyək. Azerbaycan oğulları, vətəndir ürəkləri, arzusu
Bir əməkdar mədəniyyət işçisi Aşıq Əhliman və Azərbaycan idmançılarının himni. Bəli, və eyni zamanda Avropa oyunları gəlir qarşıdan. Mənim arzum budur ki, Azərbaycan idmançıları yenə də bayrağı qaldırsınlar. İnşallah belə də olacaq. Can sağlığı arzulayıram. Belə də olacaq, hörmətli tamaşaçılarımız. Elə Aşıq Əhlimanın sözünə qüvvət. Artıq saylı günlər qaldı ki, 1-ci Avropa oyunlarına Azərbaycan, Bakımız ev sahibliyi edəcək. Minlərlə insan gələcək bura. İstər idmançılar olsun, istər idmançıları alqışlamağa gələn pərəstişkarlar olsun. Ən əsası budur ki, onlar gəlib bizim Azərbaycanımızın, Bakımızın üstünə heyran olacaqlar. Çünki Bakımız doğrudan da gözəldir. Elə biz proqramımız boyunca hörmətli alimimiz Tofiq müəllimlə, Minarə xanımla birlikdə Azərbaycanın landşafı haqqında, bitkiləri haqqında, təbiəti haqqında danışırıq bayaqdan proqramımız boyunca. Doğrudan da gözəldir. Parklarımız, bağlarımız, Bakıda o qədər gözəl, yeni son illər o qədər gözəl parklar salınıb ki, insan baxdıqca doymur. Amma gəlin biz özümüz də bu parkların, bu gülün, çiçəyin, bitkilərin, ağaçların qədrini bilək əzizlərim. Onların hər birini boya başa çatdırmaq üçün əziyyət çəkən insanlar var. Baxın, hündür bir ağaç görürsünüz. Gövdəsinin diametri neçə metr olan ağaçlar görürsünüz. Amma o ağaç nədən yaranıb? Ovcumuzun içində kiçik bir tumdan, düzdürmü? Təsəvvür edin ki, kiçik bir tum, kiçik bir dənə o boyda zirvələrə başı ucalan bir ağacı yaradır. Bunu qorumaq lazımdır, əzizlərim. Mütləq şəkildə övladlarımıza bunu gündəlik olaraq deməliyik ki, küçələrdən keçəndə, parkların, bağların yanından keçəndə o gülə, çiçəyə toxunmaq olmaz. Onlar ancaq gözəllik rəmzidir. Və əzizlərim, hörmətli xanımlarımız, gözəllik deyəndə sözsüz ki, bizim xanımlar yada düşür. Əziz xanımlarımız, bir balaca ekranlara yaxın əyləşirsiniz. Hal-hazırda Elşə müəllimi dəvət eləyəcəm. Elşə müəllim gələcək və gözəl-gözəl rumbalar haqqında sizə məlumatlar verəcək. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Hər biriniz sabahınız xeyir olsun. Əziz xanımlar, əziz dostlar, verilişimizin əvvəlində hörmətli professorumuzun dediyi kimi Bakıda gözəl evlər ucalır. Bəli. Vallahi mən də azdan çoxdan gəzirəm işlə bağlı. Möhtəşəmdir şəhərimiz, möhtəşəmdir ölkəmiz. Ona görə də texnologiyanın ən son nailiyyətləri Azərbaycanımızda bugün nə çıxsa dünyada, hamısı Azərbaycanımızda qısa zamanda peyda olunur və mənimsənilir. Əziz xanımlar, iRobot bir Amerikan korporasiyasıdır. Hərbi kosmik robotların istehsalı ilə məşğuldur. Və heyratamiz robotlar bugün iRobot'un istehsal etdiyi robotlar kosmosdan yerə müxtəlif informasiyalar ötürür, yəni kəşfiyyatlar edir, nümunələr götürür. Bəli, bax, həmin möhtəbər şirkətin bir məhsulu da bu ev təmizlik robotlarıdır. Birinci növbədə 6 il bundan əvvəl biz iRobot Rumba'nı gətirdik Azərbaycan bazarına və bu ötən müddətdə bunu əldə edən alıcılar çox məmnundular. Baxmayaraq ki, 6 il keçib, amma bu təmizlik robotu Rumba evlərdə çox gözəl şəkildə işləyir. Mən həmişə öz müştərilərimizə deyirəm ki, siz heç narahat olmayın. Biz bu servisi o qədər gözəl mənimsəmişik ki, neçə ki, siz nə qədər istəyəsiniz, imtina etməyəsiniz bu robotdan, siz onu 30 ildə işlədə bilərsiniz. Hər zaman bilin ki, sizin, baxmayaraq ki, bunun zəmanəti 2 ildir pulsuz, amma hər zaman istəsəniz servisə yaxınlaşa bilərsiniz, sizə gözəl şəkildə münasib servis göstərəcək və siz gözəl istifadə edəcəksiniz. Bax, bu robotu siz quraşdırırsınız evinizin bir kəndarında, gözəl miniatür dizayna malikdir, heç ruhunuzu incitmir, get-gedə daha gözəl nümunələri peyda olub, daha güclüləri peyda olub, artıq 800 seriyasını biz satırıq müştərilərimizə. Quraşdırırsınız evinizin bir küncündə, istəsəniz komandaları da qoyursunuz və nəzərə alsaq ki, xanımlar bugün kişilərlə çiyin-çiyinə həm işləyirlər, həm övlad tərbiyə edirlər və onların çox məhdud vaxtları qalır və bir də nəzərə alsaq ki, sağlam həyat tərzinin də bir yolu elə bax bu iRobot rumbalardır. Çünki bildiyiniz kimi, gizli təhlükə olan allergenlər hər birinizin evində gizlənmişdir. Viruslar hətta. Əgər biz lazer işığında baxsaq, bir çay içdiyimiz zaman kifayət qədər allergenlər bizim
gıdamızın üzerine hopur. Yani eğer bir immunitetimiz olmasa onlar bizi mahvederler. Eşim, ben xüsusilə xanımlarımızın nəzərinə yetirmək istəyirəm ki, əziz xanımlarımız, əgər siz evdə sizin körpəniz varsa, körpələrinizin sağlamlığını istəyirsinizsə, əziz xanımlarımız, onda siz nəyə edə bilərsiniz? Aerobutrumbalardan istifadə edin ki, körpələriniz daha sağlam olsun. Çünki Eşim müəllimin də vurğuladığı kimi, aerobutrumbalar döşəmənin üzərində, həm xalçalın üzərində, həm də döşəmənin üzərində olan bütün allergenləri, tozları, illərdən, aylardan bəri qalmış tozları çox asanlıqla yığa bilir. Davam edin Eşim müəllim. Bax, elə ki siz bu evinizi tozlanan robotla tərtəmiz yığışdırdınız. Bəli. Artıq sizə delikat yığışdırma üçün yenə də bunu indiyə qədər istifadə edirdiniz. Pol əskisi və Bəli. Pol taxtasından istifadə edirdiniz. Artıq bu zəhmətdən də xilas olmuşsunuz. Bunun da bir yolu Aidav texnologiyasının Bəli. Son nailiyyəti olan iRobot Brava'dır ki, Brava ön panelində 170 qram su tutan bir konteynerə malikdir. Həmin konteyner adi krant suyuyla doldurulur və ora 1-2 qram bax bu enzimdən əlavə edirik. Bəli. Bu enzimin köməkliyi də döşəmədə olan bakteriyaları, staflokok, ixnakok və s. bakteriyaları məhv edəcək. Çox sakit şəkildə mənzimizin bütün güşələrinə uğraşacaq. Nəinki mənzilinizin, hətta ofislərinizin də bu ola bilər. Həm evdar xanımların işinə yarayır, həm də işləyən xanımların işinə yarayır. Hər kəsin işinə yarayır və bu Northstar Ulduz, yəni köməkliyi ilə mənzilinizin bütün güşələrini, hətta siz çarpayıda mışıl-mışıl uyuduğunuz zaman yenə də bu işi görür və heç səsi də sizi narahat etmir. Çünki səssiz işləyir. Ümumiyyətlə, rumbanı da götürdükdə, adi rumbada, adi toz sorandan bir 4 dəfə səsi azdır. Yəni, o da yanımızda işlədiyi zaman biz telefonla danışırıq və söhbət edirik. Digər bizim robotumuz gəlsin, zəhmət olmasa. Bu robotumuz deyəsə xalça üzərində işləmir, hə, Eşəm məlum? Yox, yuman robotlar yalnız döşəməni, metlak, parket və s. döşəməni su ilə işlədiyi üçün. Bax, bu digər robotumuz Scuba 450 modelidir. Scuba artıq su doldurulur 1 litrə qədər konteynerinə. Bəli, yenə də bu enzimdən əlavə edirik. Bəli. Və döşəmənizi su səpir öncə. Bəli. Sonra su səpdikdən sonra bütün mənzili gəzir və nəhayət o səpdiyi suyu altındakı fırça vasitəsilə həm də ləkələri qaşıyır, götürür və çikli suyu yenidən konteynerin digər gözünə digər gözünə çəkir. Yenidən yığır özünə. Bəli, özünə yığır. Çox gözəl şəkildə yenə də bir təmizlik əldə edirsiniz. Bax, nəzərə alsaq ki, mənzilinizdə 40% qədər rütubət olmalıdır və bu rütubəti də normalda saxlamağın da bir gözəl bir yolu. Bax, bu nəm yığışdıran robotlarımızdan, Scuba'dan yaxud Brava'dan istifadə etməklə. Digərinə keçək, yeni cihaz deyəsən görürəm mən, hə, Eşəm müəllim? Yeni o nədir? Təqdim eləyin xanımlarımıza. Bunu artıq xanımlar üçün alacaqlar bunu kişilər. Aha. Çünki bu tam kişilərin marağında olan bir robotdur. Aha. Bax bu, əziz dostlar, hörmətli möhtərəm kişilər. Bəylərimiz. Bəylərimiz. Artıq bağ sezonu yaxınlaşır. Hamınız öz bağ evlərinizdə təmir işləri görürsünüz, hazırlıq işləri görürsünüz. Eləcə də yaxın zamanlarda artıq hovuzunuza su dolduracaqsınız. Bax bu, iRobot Mirror'dur. Yəni, ekskluziv olaraq biz bunu səhər sağverilişində sizə təqdim edirik. Yaxın günlərdə bunun videosunu da işləmək tərzini də sizə göstərəcəyik. Nədir xüsusiyyəti? Bax bu, biz elə ki, basendən, hovuzdan istifadə edəcəyik. Atırıq bu dəstəyindən tutub suya. 15 dəqiqədən sonra, artıq suda tam uyğunlaşdıqdan sonra, kənardan bunun bir, bax, bunun pulti biraz böyükdür. Aha, bəli. Komanda veririk. Və başlayır, işləyir hovuzun divarlarında, diblərində, bütün yarpaqları, təmizləyir, bütün lilləri, hamısını sovurur. Onun, Eşəm müəllim, hovuzun divarlarında bir lil qatı əmələ gəlir, onu yığışdıra bilirmi? Tərtəmiz yığışdırır. Bax, içərisində iki bu cür filtr var və suyun dibinə çökəcək. Və suyun, yəni işləyə-işləyə üzərinə qalxacaq və bütün təmizlik işini bitirdikdən sonra suyun üzərində olacaq. Siz onu söndürdükdən sonra yenə 15 dəqiqə sonra çıxardacaqsınız və yenə də həmin filtri su qarşısında təmizləyirsiniz. Hovuzunuz tərtəmiz olacaq, hətta
yani içecek su değil tabii ki hovuzdaki su. Aha. Ama içecek su kadar temiz olacak. Duru, güzel olacak. Çok bak, sağ olun, teşekkür. Yine ben size diyeyim ki hovuzlarda quraşdırılan tostoran deyirlər, o da su tostoran deyirlər. O da çok büyük bir məsrəf tələb edir. O da bir ağır işdir. Ama bunu elde etmekle münasib qiymete daha tez təmizliyi elde edeceksiniz. Keçirik növbəti bizim robotumuza, möcüzə robotumuza. Aziz xanımlar, Nurani xanımın möcüzə adlandırdığı bu robot necə meydana gəldi? Biz həmişə sizinlə görüşdüyümüz zaman xanımlar hər zaman şikayet edirdilər ki, bax bizim üçün bir pəncərə silmək üçün də bir robot olsaydı çox gözəl olurdu. Amma bunu danışarkən o qədər də ciddiyyətə almırlar ki, çünki fikirləşirlər ki, bəlkə də bu xəyaldır. Necə ola bilər? Amma bu xəyallar gerçək oldu. Artıq Beynəlxalq Elektronika Sərgisində mən bu müddət ərzində axtarışlarda idim. Beynəlxalq Elektronika Sərgisində robotu bəyəndik, dənədik, çox xoşumuza gəldi və artıq gözünüzün önündədir, pəncərədə işləyir. Onu işə salırıq, pəncərəyə yaxınlaşdırırıq və içəridən pultla komanda veririk. Komanda verdikdən sonra o ardıcıl olaraq pəncərənin yuxarı köşəsinə gedir. Və silə-silə heç bir nöqtəni unutmadan aşağı düşür və işini bitirdikdə siqnal verir. Quru dəsmalı əvəzləyib, başqa dəsmal taxırıq, camsil vururuq və bu da hündür mərtəbəli evlərdə yaşayan insanlar üçün təhlükədən və qısa olaraq biz xanımlarımıza ütümüz haqqında da danışaq, müəllim. Bax, bu ütü haqqında da mən sizə yenə qısa məlumat verəcəm. Bax, bu Exen ütüsüdür. Exen də biz Beynəlxalq Elektronika Sərgisində bəyənmişik. Çox vaxtınızı almayacağım. Bax, bunun üzərində iki dənə sağda və solda düymələr var. Bu düymələri əlinizi toxundurduğunuz zaman güclü par vurur və 46 kiloluq təziklə ütüləyəcəyiniz vasitəni sıxır, bir gedişdə ütüləmək olur. Bir qatlayıb açmaqla artıq hazırdır. Hazırdır. Burada da bütün evinizdə o ütüləmək lazım olan bütün hər bir nə varsa 3 dəfə daha tez, gözəl şəkildə sürətlə ütüləyəcəksiniz. Əldə edən şəxslər çox məmnundurlar. Siz də əldə edin, məmnun qalacaqsınız. Təşəkkür edirik. Münasib şərtlər, kredit şərtləri vardır. Buyurun, müraciət edin. Telefon nömrələrini görürsünüz, hörmətli xanımlarımız. Müraciət edə bilərsiniz. Biz sizə minnətdarıq, Eşəm müəllim. Çox sağ olun. Və hörmətli tamaşaçılarımız, proqramımızın artıq son dəqiqələrinə gəldik, çıxdıq. Mən qonaqlarımızla sağollaşmaq istəyirəm. Mən çox istəyərdim ki, sizin gözəl bağınıza, dendrari bağına, ümumiyyətlə, bax, bu yaz aylarında ekskursiyalar olsun. Məktəblər gəlsin. Gəlirlər mi, Nurani xanım? Gəlirlər. Hal-hazırda davam edir ekskursiyalarımız. Çox gözəl tərtib olmuşdur, təşkilatçılığı gözəldir. Biz hər bir... Gəlsələr daha gözəl olar. Bəli. Hər bir kəsi Azərbaycan fürsətdən istifadə edib. Dəvət edirsiniz. Mənim bağışlasın. Dəvət edirəm. Çünki bizim Mərdəkan dendrarisində dünyanın hər bir yerindən bitkilər gətirilmişdir, introduksiya edilmişdir. Çox gözəl. Hər kəs gəlsin, o gözəlliyi görsün, heyran olsun. Təşəkkür edirəm sizə. Minnətdarlığımı bildirəm və hörmətli tamaşaçılarımız, verilişimizin sonudur. Əhliman müəllimdən bir gözəl mahnı istəyəcəyik. Vizaj üçün, saç düzümü üçün Fərəh studiyasına təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Aliyə xanıma, Şəhraz xanıma, əzizlərim. Geyim üçün isə X-Lady mağazası hər zaman olduğu kimi yenə bizim yanımızdadır. Əzizlərim, son olaraq Əhliman müəllimdən bir gözəl ifa istəyək. Buyurun müəllim, zəhmət olmasa. Kaşlı bahar sinesi yaz, ben yoncudum o ehtinayaz, öldüm yalvara yalvara, öldüm yalvara yalvara, kaldım yalvara yalvara, öldüm yalvara yalvara, geldim yalvara yalvara. (Gülüyor)
aşımı, o bilmedi karaşımı. Selte yakan göz yaşımı, selte yakan göz yaşımı. Sildim yalvara yalvara, sildim yalvara yalvara. Sen nazlı yara herden bir, eylesin o da derdine sarı herden bir. Beni bu belaya salan sen özün sen ey dilber. Sen azara herden bir aydadı bir Şemşirem bu eziyette geldim gittim çok mühnetle. Bir cebuse yüz minnetle aldım yalvara yalvara. Bir cebuse yüz minnetle aldım yalvara yalvara, aldım yalvara yalvara, aldım yalvara yalvara. Bir cebuse yüz minnetle aldım yalvara yalvara.